Muhterem Prezident Cenab-ı Ali Başkomandan, her bir satılışa hazırdır. Hizmet Reisi General Polkovnik Guliyev. Hoş geldiniz Cenab-ı Prezident. Sağ olun. Hoş geldiniz Hanım Birinci Vice Prezident. Dövlət Sərhəd Xidmətinin rəisi İlçin Quliyev dövlətimizin başçısına və birinci xanıma burada yaradılan şərait barədə məlumat verdi. Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin tapşırığına əsasən işğaldan azad olunmuş ərazilərdə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılması üzrə fəaliyyətlər davam etdirilir. Azərbaycan Respublikasının Ermənistanla dövlət sərhədinin Qubadlı və Laçın rayonları ərazisindən keçən hissəsinin mühafizəsini həyata keçirən Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissə kompleksi 25 hektar ərazini əhatə edir. Kompleksin döyüş texnikası parkında helikopterlər, harop, quzğun və qırğı zərbə endirici pilotsuz uçuş aparatları, tank əleyhinə dəzgahlı qumbara atanlar və idarə olunan raketlər, 120 və 82 mm-lik mina atanlar, zenit qurğuları və digər müasir silah sistemləri mövcuddur. Bununla yanaşı hərbi hissənin istifadəsində döyüş texnikaları, yüksək keçidli nəqliyyat vasitələri, zirehli və avtomobil texnikası, tibb avtomobilləri var. Hərbi hissə kompleksində qərargah binası, zabit, gizir və əskər yataqxanaları, şəxsi heyət üçün lazımi şəraitlə təmin edilmiş iş otaqları, yeməkxana, yaşayış binaları, anbarlar və digər zəruri infrastruktur mövcuddur. Hərbi hissə kompleksində hərbi qulluqçuların peşəkar və döyüş qabiliyyətlərinin yüksəldilməsi, şəxsi heyətin hərbi biliklərinin və mənəvi psixoloji hazırlığının təkmilləşdirilməsi üçün zəruri xidməti və təlim-tədris bazası formalaşdırılıb. Kompleksin tibb məntəqəsində hərbi qulluqçulara lazımi tibbi xidmətin göstərilməsi məqsədi ilə zəruri şərait yaradılıb. Hərbi hissənin poligonunda hərbi təlim məşğələlərinin təşkili və keçirilməsi, hərbi qulluqçuların döyüş hazırlığının və fərdi məharətlərinin yüksəldilməsi, hərbi bölmələr arasında qarşılıqlı əlaqələrin işlənilməsi və birgə döyüş qabiliyyətlərinin artırılması üçün zəruri baza yaradılıb. İdman şəhərciyində hərbi qulluqçuların idmanla məşğul olmaqları üçün futbol və voleybol meydançaları, həmçinin kazarmalarda da müasir standartlara uyğun idman avadanlığı və alətləri ilə təchiz olunmuş məşq salları var. Kinoloji təlim şəhərciyində işğaldan azad olunmuş ərazilərdə minaların və partlamamış sursatların axtarışı və aşkarlanmasına cəlb olunan xidməti itlərinin hazırlanması, vərdişlərinin təkmilləşdirilməsi, xidməti it təlimatçılarının peşəkar hazırlığının inkişaf etdirilməsi üçün imkanlar mövcuddur. Hərbi hissə kompleksi istilik sistemi daimi su və elektrik enerjisi ilə təmin edilib. Ərazidə də əsaslı tikinti abadlıq işləri həyata keçirilib, geniş yaşıllıq zolaqları salınıb. Beləliklə, bu hərbi hissədə xidmətin yüksək səviyyədə aparılması, şəxsi heyətin peşəkar döyüş qabiliyyətlərinin təkmilləşdirilməsi, onların vərdişlərinin daha da inkişaf etdirilməsi üçün hərtərəfli şərait yaradılıb. Belə müasir hərbi hissə kompleksinin istifadəyə verilməsi, Azərbaycanda Dövlət Sərhəd Xidmətinin maddi texniki bazasının möhkəmləndirilməsi işinin ardıcıl şəkildə uğurla davam etdiyinin bariz nümunəsidir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qubadlı rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdülər. Qubadlı rayon sakinlərini Qubadlıya dəvət eləmişəm. Qubadlıya xoş gəlmişsiniz. Bugün Qubadlı rayonun tarixində əlamətdar və tarixi bir gündür. Düz bir il bundan əvvəl Müzəffər Azərbaycan ordusu Qubadlını erməni işğalından azad etmişdir. Və bundan sonra 25 oktyabr əbədi bizim tariximizdə zəfər günü kimi qeyd ediləcək. Və bu münasibətlə sizi və bütün Qubadlıları, bütün Azərbaycan xalqını ürəkdən təbrik etmək istəyirəm. Müzik 25 oktyabr müharibənin gedişatında önəmli yer tutub, çünki Qubadlı azad olunandan sonra Laçın istiqamətində yolumuz açıldı və bir neçə gündən sonra Laçının canub hissəsində yerləşən kətləri də biz azad etdik və beləliklə
Laçın dəhlizini nəzarətə götürdük və artıq müharibənin taleyi həll edilmişdi. Düzdür. Bəli, Şuşa uğrunda şiddətli döyüşlər qabaqda idi. Digər yaşayış məntəqələrinin azad edilməsi ilə bağlı əməliyyat planları hazırlanırdı. Ancaq artıq həm bütün dünya, həm də düşmən gördülər ki, artıq bizim qabağımızda heç bir qüvvə dayana bilməz. Və biz Qubadlıdan sonra öz zəfər yürüşümüzü, zəfər missiyamızı şərəflə davam etdirdik və noyabrın 8-də Şuşada dövlət bayrağını ucaltdıq. Hər bir yaşayış məntəqəsinin azad edilməsi tarixi hadisədir. İlk gündən başlayaraq müharibənin son gününə qədər Azərbaycan silahlı qüvvələri ancaq irəli gedir. Və birinci gündə 4 kəndin azad edilməsi Azərbaycan xalqına çox böyük sevinc bəxş edir. Uzun illərdən sonra bu qələbə sevincini biz hamımız yaşadıq və o vaxt əlbəttə heç kim deyə bilməzdi müharibə nə qədər davam edəcək. Hətta noyabrın 8-də bir Şuşanı işğaldan azad edəndən sonra da mən şəxsən deyə bilməzdim nə qədər müharibə davam edəcək. Çünki bizim planlarımız bütün işğalda olan torpaqları azad etmək idi. Ancaq bilmirdik düşmən nə vaxt təslim olacaq. Halbuki müharibə zamanı dəfələrlə mən öz çıxışlarımda, xalqa müraciətlərimdə və xarici jurnalistlərə müsahibələrdə deyirdim ki, əgər düşmən bizə bizim torpağımızdan çıxması ilə bağlı tarix versə, biz müharibəni dayandırmağa hazırıq. Və bu sözə də əməl etdik və bildiyiniz kimi noyabrın 9-da artıq Ermənistan tərəfi də öz məğlubiyyətini qəbul edib, etiraf edib, bu məğlubiyyətlə barışıb və gecə 9-dan noyabrın 10-una keçən gecə kapitulyasiya aktına imza atdı. Biz isə zəfər gününü məhz 8 noyabr tarixində qeyd edirik. Çünki 8 noyabrda erməni ordusu artıq təslim olmuşdur. Bugün bu şanlı qələbədən danışarkən ilk növbədə əziz şəhidlərimizin xatirəsini yad etməliyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim şəhidlərimiz bizim qəlbimizdə əbədi yaşayacaq. Azərbaycan xalqı, indiki nəsil, gələcək nəsillər həmişə şəhidlərimizlə fəxr edəcək. Və onlardan biri bizim əzizimiz Şükür Həmidovdur, Qubadlı rayonunun sakini. Böyük qəhrəmanlıq göstərmiş və doğma rayon uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olmuşdur. Şükür Həmidov bizim ən istedadlı və cəsarətli hərbçilərimizdən biri idi. O, aprel döyüşlərində böyük qəhrəmanlıq göstərmişdir və məhz bu qəhrəmanlığa görə mən ona Milli Qəhrəman adını verdim və özüm şəxsən də onu bu mükafatla təltif etdim. Ondan sonra məcburi köçkünlərlə bir görüş əsnasında onun atası ilə, Nəriman kişi ilə tanış oldum və bilmirdim ki, Şükürün atasıdır. Köçkünlər üçün salınmış bir şəhərciyin açılışında mənə dedi və mən də salamlarımı çatdırdım və eşidəndə ki, bu günlərdə, bir neçə gün bundan əvvəl, bir ili olub, eşidəndə ki, Şükür həlak olub, bizim hamımızın ürəyi ağrıdı və Şükürün həlak olması bizim üçün böyük itkidir. Onun ailəsi üçün, onun yaxınları üçün, atası üçün, hamımız üçün. Ona görə bugün Qubadlının azad olunmasının birinci il dönümündə
Şükürün əziz xatirəsini xüsusilə mən yad etmək istəyirəm. O bütün hərbiçilərimiz üçün, gənc nəsil üçün nümunədir. Öz canını doğma diyar uğrunda fəda edib və şəhadət zirvəsinə ucalıb. Şəhidlərimizin xatirəsi əbədləşdirilir və əbədləşdiriləcəkdir. Bütün azad edilmiş şəhər kətlərimizdə bərpa işləri başa çatandan sonra şəhidlərimizin adına küçələr qoyulacaq, onların adı məktəblərə veriləcəkdir. Bu proses başlamışdır ölkəmizin müxtəlif bölgələrində, o cümlədən bu bölgədə, Qarabağ-Zəngəzur bölgəsində bütün bərpa işləri başa çatandan sonra, küçələr salınandan sonra, məktəblər tikiləndən sonra bu da olacaq. Ancaq görüləsi işlər çoxdur. Sizin bir çoxunuz ilk dəfədir ki, Qubadlıya səfər edirsiniz zəfərdən sonra və görürsünüz ki, düşmən hər tərəfi dağıdır. Qubadlı şəhəri demək olar ki, yerləri eksan edilib. Bir salama bina yoxdur. Sadəcə olaraq erməni hərbçiləri öz məqsədləri üçün bir neçə binadan istifadə etmişdi. Onlar da bərbad vəziyyətdə idi. Mən bura keçən dekabr ayında gələndə gördüm ki, onlar da bərbad vəziyyətdə idi. Ona görə Qubadlı rayonunun bütün kəndlərini və o cümlədən Qubadlı şəhərini biz yenidən quracağıq. Qubadlı şəhərinin baş planı hazırlanır. Yəqin ki, yaxın aylarda təqdim ediləcək, o cümlədən Qubadlı ictimaiyyətinə təqdim ediləcəkdir. Və əlbəttə ki, bu baş plan ən müasir normalara uyğun olacaq və Qubadlının təbiəti və tarixi keçmişi də əlbəttə ki, bu memarlıqda nəzərə alınacaqdır. Amma eyni zamanda artıq bugün Qubadlı rayonunun gələcək inkişafı ilə bağlı əməli praktiki işlər aparılır. Bugün yeni yarımstansiyanın açılışını biz qeyd etdik və azad edilmiş torpaqlarda bu 7-ci yarımstansiyadır və Qubadlının 2050-ci ilə qədərki inkişaf dinamikasını nəzərə alır bu infrastruktur layihəsi. Mənə verilən məlumata görə Sovet vaxtında Qubadlı rayonunun ümumi istihlakı 12 megavat idi. Ancaq bu yarımstansiya 40 megavata hesablanıb və lazım olarsa 2 dəfə onun gücü artırıla bilər. Yəni biz Qubadlının gələcək inkişafını belə görürük. Çünki Sovet vaxtında işğala qədər Qubadlı rayonunun əhalisi hardasa 28 min idi. İndi mənə verilən məlumata görə əhali 40 minə çatıbdır. Və bütün kəndlər dağılıb, şəhər dağılıb, bir dənə də salamat kənd qalmayıb. Ona görə Qubadlıları buraya yerləşdirmək üçün əlbəttə ki, çox böyük işlər görüləcək. Və infrastruktur işləri burada birinci sıradadır. İndi siz də gələndə gördünüz ki, çox geniş dörd zolaqlı yol çəkilir. Heç vaxt bu ölçüdə yol olmamışdır. Deməli, dar bir yol idi Zəngilandan Qubadlıya, Laçına. İndi biz Zəngilandan Qubadlıya, Laçına dörd zolaqlı yol çəkirik ki, rahat insanlar bu yoldan istifadə eləsinlər. Eyni zamanda deməli, burada istehsal olunacaq məhsulları vaxtı-vaxtında itkisiz bazarlara çatdırmaq üçün imkan olsun. Zəngilan havalimanı gələni istifadə veriləcəkdir. Zəngilan Qubadlı faktiki olaraq bir zonadır və məsafədə çox və böyük deyil. Ona görə Qubadlılar da bundan istifadə edəcəklər. Əlbəttə, Qubadlı rayonunun iqtisadi inkişaf planı ayrıca hazırlanmalıdır. Çünki infrastruktur layihələri təsdiq edilib. Ondan sonra sosial, deməli, infrastrukturla bağlı baş planda bütün məsələlər əhatə olunacaq, məktəblər, xəstəxanalar və digər sosial obyektlər, yaşayış binaları Qubadlı şəhərində yaşayış binaları
tikiləcək. Çünki Sovet vaxtında daha çox fərdi evləri idi. Bir neçə 5 mərtəbəli ev var idi. Onların qalıqları qalıb bir iki evin. Ancaq Qubadlı şəhər kimi inkişaf etməlidir. Əlbəttə ki, düzgün planlaşdırma aparılarkən burada insanların rahat yaşaması üçün bütün şərait yaradılacaq. Və iqtisadi inkişafa gəldikdə, əlbəttə ki, rayon ictimaiyyəti də burada çox fəal iştirak etməlidir. Həm deməli bərpa işlərində, eyni zamanda Qubadlının düzgün inkişaf konsepsiyasının işlənməsində. Çünki rayon böyük potensiala malikdir. Zəngin təbiəti, təbii sərvətləri, iki böyük çay keçir. Qubadlı rayonu ərazisində Bazar çay, düz şəhərin ortası ilə keçir. Həkəri çayı bizim böyük sərvətimizdir. Nəinki Qubadlının, bütün Azərbaycanın. Çünki biz bu çaylardan məhrum idik. Həkəridən də, Bazar çaydan da, Bəsir çaydan da, Tərtə çayından da məhrum idik. Ermənilər bizi məhrum etmişdi. Yani bu böyük sərvətdir. Özü də indiki şəraitdəki su resursları dünyada, indi gələcəkdə əsas, yəni yaşayış üçün əsas resurs kimi artıq tanınır. Ona görə düzgün planlaşdırma aparılmalıdır. İqtisadi inkişaf, hansı sahələr inkişaf edəcək? Əlbəttə ki, investorları biz bura cəlb edəcək, yerli, xarici. Yəni, böyük planlarımız var. Konseptual yanaşma mövcuddur. Ancaq artıq bundan sonra dəqiq planlaşdırma aparılmalıdır. Əminəm ki, Qubadlı sakinləri fəal iştirak edəcəklər. Mən sizi bugün dəvət eləmişəm. Bu tarixi günü birlikdə qeyd edək. Bu doğrudan da Azərbaycan tarixində əbədi yaşayacaq bir gündür. 25 oktyabr Zəfər günü, Qubadlının azad olunması günüdür. 27 ildən sonra biz işğala son qoyduq. Düşməni öz torpağımızdan qovduq. Müzəffər Azərbaycan ordusu öz şərəfli missiyasını şərəflə yerinə yetirdi. İkinci Qarabağ müharibəsi bizim gücümüzü göstərdi və milli ruhumuzu göstərdi. Göstərdi ki, heç vaxt biz o vəziyyətlə barışmaq fikrində deyildik və əgər Qubadlılar digər keçmiş köçkünlər kimi hər il deməli böyük ürək ağrısı ilə işğal günündə yığışırlarsa, bundan sonra artıq o tarixdə tamamilə silindi. Ancaq 25 oktyabrda hamımız bayram edəcək. Sizi bir daha təbrik edirəm. Hörmətli Azərbaycan, hörmətli Mehriban xanım, bugün bu Qubadlı torpağında sizinlə bir yerdə olmaq bizim üçün böyük şərəfdir. Böyük sevincdir. Bu bizim üçün böyük bir tarixi gündür. Siz bu torpaqları əsl sahiblərinə qaytardınız. Siz Qubadlını Qubadlılara qaytardınız. Və bugün də Qubadlılara Qubadlıya dəvət etməklə bizim çoxdankı ən böyük arzumuza bir bugün layiq olmuşuz. Bizim buna görə bu günləri bizə yaşatdığınıza görə sizə öz ailələrimizlə bütün Qubadlılar adından dərin minnətdarlığımı bildirirəm. Təmrədə 90-cı ilərin əvvəllərində Azərbaycanda olan hakimiyyətsizlik, dövlətsizlik, satqınlıq və xəyanət nəticəsində biz çox böyük fəlakətlər yaşadıq. Bizim başımıza böyük bəlalar gəldi. Biz böyük bir insan faciəsi yaşadıq. Biz Azərbaycanı itirməklə üzbəyüz qaldıq. Məsul Öndər Heydər Əliyevin rəhbərliyi ilə biz Azərbaycanı xilas etdik. Onun şəxsən tək başına, cəsarəti və dühası hesabına biz vətənimizi itirməkdən xilas olduq. O sağlam, möhkəm bir bünövrə qurdu və bugünkü sizin rəhbərinizdən güclü Azərbaycan dövləti o bünövrənin üzərində durur. Təbrik edirəm siz və hörmətli Mehriban xanım, yurdundan yuvasına uzaq düşmüş insanların dərdini, acısını dinləndirmək üçün hər şey etdiniz. Siz qaçmış əhliklərini ləğv etdiniz, siz onlara ev tikdiniz, siz onların övladlarını ali məktəblərdə oxutdunuz, siz ad günlərinizi belə bizlərlə qeyd etdiniz. Amma bütün bunlarla yanaşı siz bizim üçün ən böyük dəyər olan bizlərə ümid və inam verdiniz. Bax, o ümidin və inamın əsasında yeni bir nəsil yetişdi və Müzəffər Ali Başkomandarı İlham Əliyevin bir əmri ilə o 44 gündə düşmən darmadağın etdi. Düz bir il bundan öncə bizim durduğumuz bu torpaqlarda düşmən qovulurdu buradan.
Təbrizi, biz bunu əslində 44 günlük müharibə desək də, amma siz 17 il döyüşdünüz. Bu müharibə bir il dayansa da, siz hələ də döyüşürsünüz. Əslində, mən bunu arz etmək istəməzdim, amma hadisələr göstərir ki, biz sizin rəhbərliyinizlə hələ çox döyüşməli olacaq və siz qələbənin simvolusunuz. Mən əminəm ki, biz hələ çox qələbələr qazanacaq. Cəprizim, bir iqtisadçı kimi bir məsələni də qeyd etməyə bilməzdim ki, sizin rəhbərinizlə bizim əldə etdiyimiz ən böyük uğurlarımızdan biri bizim iqtisadi müstəqilliyimizdir. Mən sizin verdiyiniz tapşırıqların həyata keçirilən iqtisadi islahatlar, o nəhəng böyük iqtisadi layihələr bizə böyük bir iqtisadi imkanlar yaratdı və bu imkanların hesabına bir tərəfdən siz xalqın, insanların, bizim hamımızın sosial yaşayışından bağlı çox böyük işlər görülsə də, amma digər bir tərəfdən biz ordu yaratdıq, biz silah aldıq, biz döyüşdük, biz qalib gəldik, biz o qalibiyyəti saxladıq və bugün yol boyunca biz gördük ki, çox böyük quruculuq işləri gedir. Ona görə məhz bu iqtisadi bizim imkanlarımız bizə əminlikindən sonra da artacaqdır. Biz sizin rəhbərliyinizlə hələ çox uğurlara imza atacaq. İnşallah Qubadlı tikilsin, evlərimiz olsun bizim hamımızın burada. Tanrı sizi və ailənizi qorusun. Sağ olun. Çox sağ olun. Qubadlının və digər azad edilmiş rayonların iqtisadi inkişafla bağlı bir də demək istəyirəm ki, çox dəqiq bizim planlarımız olmalıdır. Biz çox yaxşı təcrübə toplamışıq. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramları uğurla icra edilir. Artıq bir neçə proqram icra edilmişdir. Və o təcrübədən faydalanaraq bu bölgədə əlbəttə ki, çox düzgün planlaşdırma aparılmalıdır. Bir də demək istəyirəm ki, infrastruktur layihələri ilə bağlı, evlərin tikintisi ilə bağlı, kəndlərin bərpası ilə bağlı artıq ilkin təkliflər var. Əsas budur ki, bura qayıdacaq insanlar, onlar yaxşı yaşasınlar. Yəni, onların rifahı yüksək olsun. Bunun üçün də əlbəttə ki, şərait yaradılacaq, amma onların məşğul olacağı sahələr düzgün müəyyən edilməlidir. Bu məqsədlərə çatmaq üçün atılacaq addımlar deməli, düzgün qoyulmalıdır. Əlbəttə, hökumətə tapşırıq verildi, müxtəlif nazirliklər fəaliyyət göstərir və əminəm ki, Milli Məclis də öz tövbəsini bu işlərə verəcək. Belə səfalı torpaqlarda ancaq yaxşı dolanışıq olmalıdır. Və bir də onu deməliyəm ki, bu azad edilmiş bölgələrə bilirsiniz, mən tez-tez gedirəm, səfərlər edirəm və bəzi ermənilər yaşadıqları yerləri də görürəm və deyə bilərəm ki, bir dənə də orada yeni bina yoxdur. İndi yol boyunca Bakıdan çıxıb Qubadlıya, istər Ağdama, istər Füzuliyə, istənilən istiqamətə gedən insan yol boyunca yeni evlər görür. Kətləri biz keçərkən görürük ki, evlər yenidir, bəlkə 10 il, 20 il, yəni müstəqillik dövründə çox, yəni bir çox evlər müstəqillik dövründə inşa edilibdir. O vaxt işğal altında olan ərazilərdə bir dənə də bina tikilmir. Bir dənə də. İndi bu Qubadlıda onlar məskunlaşma aparmaq istəyirdilər. Xanlıq qəsəbəsində bir erməni fondu bir evlər tikdirmişdi. İndi adam gedib baxanda o evlərə görür ki, bu evlərdə heç bir şərait yoxdur. İndi biraz oranı düzəltdik, bizim fərdiçilər orada yerləşir. Yəni onlar bu torpaqlara yad bir torpaq kimi baxırlar. Sadəcə olaraq bu torpaqları istismar edib, ağacları qırıb, bizim təbii sərvətlərimizi talayıb, çaylarımızı zəhərləyib, öz mənfur hislətini göstərirlər. Amma bugün bütün dünya bunu görür. Bütün dünya, çünki bunu gizlətmək mümkündür. Hər bir gələn insan bu dağıntıları görür və erməni faşizminin bu sübutlarını görür. Ama biz qurucu xalqıq və Qubadlını yenidən quracaq. Zeynəb Özdəyim. Özümü xoşbəxt hiss eləyirəm ki, sizinlə ikinci səfərdir ki, şəxsən görüşürəm. Mən Allah Taaladan razıyam ki, sizi Azərbaycana bəxş edirsiniz. Sizin kimi hər tərəfli bağışdı. Sərkərdəni, şəxsiyyəti bizim Azərbaycana bəxş edibdir, göndəribdir. Bizim xalqımız dövlət ətrafında yumruq kimi birləşdi, sözünü dedi.
Bu hamı sizin rəhbərliyiniz altında olmuş hadisədir. Bunu hamı bilir. Demək siz Fulat Sinəli geniş ürəkli əvəzsiz bir şərkətdəsiniz. Sizin geçdiyiniz yol, əldə etdiyiniz qələbə mənim bu dediklərimə mühür vurur, təsdiq edir. Və mənim uzun müddətli öz qəlbində gəzdirdiyim bir fikrim var, onu çatdırırım. Mən bütün qədir bilə xalqımızdan xahiş edirəm, mənim fikrimi təsdiq eləsin, alqışlasın. Və bizim qanunverici orqanımız olan Milli Məclisdən xahiş edirəm ki, Müzəffər Ali Komandan Prezidentimiz İlham Əliyev cənabına Azərbaycanın daimi Prezidenti adı verilsin. Xahiş edirəm ki, xalqımızda Milli Məclisdə bunu diqqətlə qəbul eləsin. Mən veto qoyacağım. Belə hüququm var mənim. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun bu səmimi sözlərə görə. Minnətdaram. Ancaq mənim üçün ən böyük mükafat bax sizin burada olmağınızdır. Keçmiş köçkünlərin gözlərindəki sevincdir, qürurdur. Budur mənim üçün ən böyük mükafat. Mən demişdim ki, məcburi köçkünlərlə mən dəfələrlə görüşmüşdüm. Təsəvvür edin, 100-dən çox qəsəbə salındı. Yəni, ev yox qəsəbə məcburi köçkünlər üçün və hər bir açılışda mən olmuşam. Hər bir açılışda. Və köçkünlərlə görüşlər zamanı mən onu artıq bir dəfə demişəm, bir də demək istəyirəm ki, görürdüm ki, ümidlər azalır, ümidlər tükənir. Bu da təbiidir, çünki artıq 30 ilə yaxın vaxt keçir. Məsələ də həll olunmur və artıq hər kəs başa düşürdü ki, danışıqlar yolu ilə bu məsələni Ermənistan həll etmək istəmir. Və bu məni çox incidirdi, çox üzürdü. Və o görüşlər bir daha məndə o inamı gücləndirirdi ki, biz nəyin baxasına olursa olsun torpağımıza qayıtmalıyıq. Artıq o baxışlar yoxdur, o kədərli ağlar yoxdur. O xatirələr deməli qalır arxada. Artıq keçmiş məcburi köçkünlər ümidlə yaşayırlar, qürurla yaşayırlar. Mənim üçün ən böyük mükafat budur və bundan sonra ən böyük vəzifə bu torpaqları yenidən qurmaqdır, yenidən bərpa etməkdir. Müharibə başa çatıb və düzdür. Hələ döyüşməyə bizi məcbur edirlər. Biz də hazırıq. İstənilən formada İstənilən, necə deyərlər, meydançada, istər siyasi meydanda, istər hərbi meydanda biz artıq göstərmişik ki, heç kimin qabağında baş əyən xalq deyilik. Ancaq bununla yanaşı bizim qabağımızda çox böyük quruculuq işləri dayanır. Bu da müharibədə əldə edilmiş qələbəyə uyğun səviyyədə aparılmalıdır. Ümumiyyətcə, bu tarixi zəfərdən sonra ölkəmizin yeniləşməsi, müasirləşməsi, aparılan islahatlar, xoşa gəlməz hallarla mübarizə əlbəttə tam yeni müstəviyə çıxmalıdır. Çünki bu qələbə bütün dünyaya bizim böyük xalq olduğumuzu göstərdi. Eyni zamanda bizi məcbur edir, yaxşı mənədə sözü, yaxşı mənasında məcbur edir ki, biz ancaq düz yolla gedək qabağa. Bax, sizinlə bərabər, bütün Azərbaycan ictimaiyyəti ilə bərabər bu yolu biz gedəcəyik. İndi mən hansı statusa bu yolu gedəcəm, o ikinci məsələdir. Əsas odur ki, ömrümün sonuna qədər bu yolla mən gedəcəm, inşallah sizinlə bərabər. Çox sağ olun. Sağ olun. Siz deyirsiniz, ikinci dəfə, üçüncü dəfə biz görüşürük. Mən sizi bu vaxt hərbi qənimətlər parkının açılışına da dəvət etmişdim. Yadımda. Sağ olun. Şüb səhərdə. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Var bir dəyək. Sizinlə fəxr edirik. Sağ olun. Həyat sübut elədi. Sizin bütün fəaliyyətiniz göz qabağındadır.
Hərbi meydanda da, diplomatiyada da, siyasətdə də, bütün cəbhələrdə siz sinə gərdiniz. Siz bu xalqa Tanrı göndərib, ilahi pay göndərib. Xalqdan sevimli, əziz, çox belə dağ vüqarlı, qartal kimi belə görünüşlü əziz prezidentimiz. Bugün biz babalarımızdan bizə əmanət qalan bu torpaqda olmağımızla çox böyük qürur hissi keçirdik. Və bu qürur hissini, bu sevinci, bu fəxri, bu fəxarəti bizə yaşatdığınız üçün mən sizə Qubadlıların təşəkkürünü çatdırıram. Mən bu günləri çox xoşbəxtəm ki, Qubadlıların salamlarını sizə çatdırmaq şərəfinə nail olmuşam. Hamımız Qubadlı olaraq bir nəfər kimi sizin arxanızdayıq, sizin yanınızdayıq və bütün quruculuq işlərində, necə ki o 44 günlük müharibədə yenə də sizin bütün tapşırıqlarınızı, bütün sərəncamlarınızı, bütün o çıxışlarınızdan irəli gələn müddalarını həyata keçirilməsi bugün Qubadlımızda prioritet məsələdir. Bugün Qubadlımızda hamı bunu fəxrlə eləyir. Və arzu edirəm ki, bu quruculuq işlərində də biz həmişə sizin sağ əlinizdə olaq, sizin yanınızda olaq və sizin Mehriban xanımdan Allah elə qol qanat versin ki, bu quruculuq işlərini başladığınız bax, bu işi axıra çatdıra biləsiniz, axıra çatdırasınız Allahın köməkliyinlə və arzumuz Allahdan bax, budur ki, siz bu quruculuq işləyib başladığınız bu işi axıra çatdırasınız. Və Mehriban xanıma, Xanımlar xanımı, birinci xanımımız həmişə sizin yanınızda olsun. Bugün o müzəffər Ali Başkomandan kimi, o qalib ordunun qalib sərkərdəsi kimi, cənab prezident, sizi biz çox təbrik edirik. İnanın ki, hər bir insanın qəlbində, hər bir Qubadlının qəlbində, o cümlədən bütün xalqımızın qəlbində bir elə bir abidə ucatmışsınız ki, ta o heç vaxtı oradan öz yerindən bir ayrı cür ola bilməz. Bir daha sizi, ailənizi təbrik edirəm ki, bax, belə bir gündə, belə xoş gündə, həmişə qoy Allah bizi, bax, belə xoş günlərdə görüşsün. Qubadlılarla sizi, bax, belə xoş günlərdə, əlamətlər günlərdə görüşsün. Belə də olacaq bundan sonra. Ey ulu məmləkətin, Ali Başkomandan, Hücayətin, Təpərin, dünyaya dastan oldu. Sən bu xalqın qəlbində elə heykəl ucaqdın, tarix yaddan çıxarmaz, tarixə dastan oldu. Bugün cənab prezident biz Qubadlıları Qubadlıya qonaq dəvət edib. Ulu yaradandan diləyim budur ki, biz Qubadlılar da dəyərli prezidentimizi, böyük insanımızı, böyük şəxsiyyətimizi, İlham Əliyevi Qubadlıya qonaq dəvət edib. Var olun, Allah sizi qorusun. Təşəkkür edirəm. Var olun. Var olun. Gələcəkdə. Bizim bu ulu baba torpağımıza bizi qaytardınız. Bizim üçün ən böyük xoşbaxtlıq. Və siz də Mehriban xanım, bu bütün bu 44 gündə biz sizin o danışıqlarınızda, sizin çıxışlarınızda hiss eləyirdik. Nə böyük dərəcədə siz doğrudan da həyəcan keçirirdiniz. Amma birinci, axırıncı günə qədər biz sizə arxalanırdıq. Biz sizə inanırdıq. Bütün xalq sizin ətrafınızda birləşib, sizdə o xalqdan güc alaraq bu qələbiyə bizi çatdırdınız. Ona görə sizə can sağlığı, uzun Allah ömür, Allah Allah. Biz də həmişə arxanızdayıq. Ölümün gözünə dik baxan o şəhidlərimiz, cənab prezident, məhz sizdən güc alırdılar, sizdən ilham alırdılar. Ya da indi tarixdə bir çox müharibələr olub, ancaq inanmıram ki, belə bir müharibə olsun ki, orada deməli iştirak edən orduda bir nəfər də fərari olmasın. Bəli, biz İkinci Dünya müharibəsinin tarixini yaxşı bilirik. Nə qədər o vaxt Sovet ordusunda fərari olmuşdur. Nə qədər satqın olmuşdur. Hətta satqınlardan ibarət Alman deməli faşistləri ordu yaratmışdılar. Ancaq bizdə bir dənə də olsun fərari olmamışdı. Sizə güvənər. Ölümə gedirdilər. Ölümə gedirdilər bu torpaq uğrunda. Bəli. Bax, budur xalqımızın böyüklüyü.
birinci xanım Mehriban Əliyeva sakinlərlə söhbət etdi. Ata-baba torpaqlarına geri dönən sakinlər torpaqlarımızın işğaldan azad olunmasına görə minnətdarlıqlarını bildirdilər. Qubadlı sakini öz hazırladığı əl işindən ibarət kəlağayını birinci xanıma təqdim etdi. Qubadlılar Azərbaycan xalçaçılıq sənətinin dünyada təbliğində birinci vitse prezident, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın əməyini xüsusi vurğuladılar. Sakinlər işğaldan azad olunan torpaqlarda xalçaçılıq müəssisələrinin yaradılması ilə bağlı təkliflər səsləndirdilər. Birinci xanım Mehriban Əliyeva təklifi dəstəklədiyini bildirdi. Sonra milli qəhrəman Şükür Həmidovun atası Nəriman Həmidov birinci xanıma Azərbaycan naminə gördüyü işlərə və vətən müharibəsi qazilərinə göstərdiyi qayğıya görə minnətdarlığını bildirdi. Başlanet məktəbində oxuyuram. Məktəbində, neçənci kursda? Birinci kursda. Birinci kursda. Çox yaxşı. Çox sağ ol. Məndən də salam söylə tələbələrə. Çox sağ ol. Mən bunu da təhsil edirəm. Prezident bu hadisədən danışabildi ağlıma. Azərbaycan tarixinin ən şərəfli səhifəsi. Belədir, bəli. Razıyam, razıyam. Çox sağ ol. Sağ ol, Peter. Mən öz gənc idmanlar adından təşəkkür bildirirəm gənc olimpiyası olaraq. Bilirəm, sən yaxşı görürsünüzsən. Bəli, bəli. Niyamət din kimi çempion olmalısın. İnşallah sizə söz verirəm. Deyirəm, sənin kimi çempion olmalı. Əllimizin niyamətinə də böyük mövzu almış. Sənə prezident. Sən neçənci ildənsən? 96-da. 96-da görməmişsən. Valideynlərin burada. Bəli, valideynlərin burada oxu, Gürcü ölkəmdə. Böyük şərəfdir sizdən bura ziyarət eləmək. Sənə prezident. Mən də öz adımdan, öz ailəm adımdan sizə bəni təşəkkür edirəm. Sağ olun. Mən 13 yaşıma qədər böyüdüyüm bu vaxtda. Sən burada yaşadın. Qubadlıların Muğanlı kəndində doğulmuşam. İnşallah arz edirəm ki, necə ki, bugün nə qədər Azərbaycanda böyük idman yarışları təşkil olunub, bu işğal olunmuş şəhərlərimizdə bərpa olundan sonra Avropa oyunları kimi, İslam oyunları kimi, Avropa dünya çempionatlarını keçirməyə qismət olsun bizə. Əlbəttə, mütləq. Mütləq, burada indi yaxşı idman qurğuları tikiləcək, siz də gəlib burada öz təcrübənizi bölüşəcəksiniz. Mütləq. İnşallah bundan sonra bütün qələbələrimiz sizə səhv edəcək. Çox sağ ol. Çox sağ ol. Sənin çox güclü potensialın var, mən izləyirdim və bürünc mükafatçısın. Bu dünya çempionu. Bəli, bəli. Dünya olimpiya çempionu ola bilər. İnşallah sizə söz verir, Parijdə subut eləyəcək. Sənə prezident, mən 15 il burada.
uşaq həkimişləm uşaq. Mərkəzində. Bu uşaqlar bizim sizin sayənizdə bu torpaqlarımızı işləyirəm. Bu torpaqlar, bu evlərin hər biri indi baxırı təmir. Sonra dağıdıblar, sonra da söküblər. Əvvəl dağıdıblar, harbədən sonra söküblər, daşları da aparıblar. Atıblar onu bura. Hamısı yenidən vurulacaq. Göstəriş verilib, indi baş plan hazırlanır, yəqin ki, 2-3 ay hazır olacaq. Ondan sonra ictimaiyyət də tanış olacaq. Baxarsınız, siz də öz təkliflərini verərsiniz. Daha böyük, əlbəttə, şəhər nəzərdə tutulur. İlkin belə variant mənə əruz edildi, ola bilər. 10-15 min əhalisi olun. Çünki işğala qədər 5 min əhalisi olub rayon mərkəzində. Və əlbəttə, kəndlərin də bərpası mütləq olacaq. İndi bir bu əsas yol çəkilir, bir də Eyvazlıya da bir yol çəkilir. Həmən o Gəruz qapan yolu ki, indi bizim ərazimizdən keçir. Ya, biz də Ali Başqovanın bu kətlərimizi bizdən yaşdırır. Mən o əzbər edəm. İndi müxaribə dövründə bütün bu göstərişlər verilirdi, hansı kənd nə vaxt, necə götürülməlidir. Hər gün halk sizdən elan görür. Vərdiş eləmişdi. Hər gün elan görür. Bir-iki gün ara olanlar narahat olur. Narahat görürsən. Görürsən. Salimin tırtına. Yoldan çəndi. Yoldan üstü. Kurnuqun köyü, Ağdılan Qıcı, Çay Cəmidi, bir də Qurt var. Bu Azərbaycan çəndi. Çəpəs dağı buradan görsənirdi. Bu Çəpəs dağın arxasında ermənilər ad qoymuşdu. Ağvanına deyildi. Banza deyildi. Bunlar hamısı Azərbaycan kəndləri. Qəbirsanlıqlar qalıb, yerlər qalıb. O bizim Seyitlas kəndi 3 dəfə dağıdılar. Bir əsrdə 3 dəfə yandırılır. Yanvar ayının 90-cı ildə mənim atamın evi yandırıldı. Cənab prezident, sağ tərəfdə Böyük Vətən müharibəsi. Abidəsi olmalı. Orada. Hamısının adı yazılmışdı. Onu da çünkü. Qarşı pavilyon idi, qayalı idi. Orda. Dəkənlər də söküldü. Cənab prezident, mən xatirimdə əbədi yaşayır. Ulu Öndər Səfinə Məncə 97-ci ildə akademik operabaliyyə teatrına gəlmişdi. Aşın Malalan tamaşasına. Pediatrların yığıncağı idi. Qonağı, dostu, qardaşı Ehsan Doğramacı ilə. Onda pərdə arxasına keçdi. Mən orada vəli oburasında. Məni böyük sənətkarımız Lütfəli Abdullayevə bənzədirdilər. Səhnə arxasına gəldi. Öz təəssüratlarını hamımızla bölüşdü. Çox razı qalmışdı. Keçdik, gəlirdi. Qəni-qəni rəhmət eləsin. O incəsənət işçiləri üçün, aktyorlar üçün çox böyük işlər görür və siz də onu davam elətdirirsiniz. Hamımızın ürəyindədir, hamımız sizin duacınızdır. Çox sağ olun. Cənab Bəcə, bir məsələni deyim, bu çay və burada niyə deyil? Ermənilər burada istindəki bir borcu ödələr. Buranı qaldırırlar ki, orada düzəlsə yarımçı qaldırırlar. Biz gəldik, ordumuz gəldi. Buranı onlar genişləndir. Bir yeşərmə istindəki bir əzcək tabi geçsin. Resimdə buğulardır, belə bir bakıdan ki. Ama planları gözlə qalır. Onu biz eləyərik. Burada öyle alır. Çay boyunca böyle gəzinti yerlər olmalıdır. Mütlək. Əbə bu çoxlardır, dədir. Onlar gəliblər. Abi iş görməyib də. Yox, elə biraz ola belə də. Həm də oturub da çox anaqdır. Ümidləri yoxdur, yoxdur. Əlbəttə. Bilirdilər ki, biz ki qayılacağız. O bəsli çay qoruğunda ağacların böyük hissəsini kəsiblər. Ancaq kötüklər qalır və yandırıblar. Biz indi bəsli çaya getmişdik keçən dəfə. Zəngilanda olanda. Dağıdıblar, kəsiblər. Vandallıq mühəndisliyi görürmüş. Kəlbəcər də tam dağılıb. Kəlbəcər şəhər tam dağılıb. Halbuki orada bəzi yerlərdə yaşayırlar. Orada tamamilə yerlə bilir. Yox, hamısını yenidən quracaq. Daha gözəl olacaq. Həmkə keçmiş köçkünlərlə görürsən, zamanı deyirdim ki, o qəsəbələrin açılışlarında ki, bu müvəqqəti yaşayış yerinizdir. Azad olunandan sonra torpaqlar daha gözəl evlər tikəcəyik, binalar. İndi o gün yaxınlaşır. Mən
ehtiyatlı olan bir əsgər kimi bütün bir çox tədbirlərdə iştirak edəmişəm. Orada qeyd edirdim ki, Alicənab Ali Baş Komandanımıza dərin minnətdarımı bildirəm ki, 19 yaşında məni Vətən Müharibəsi Qəhrəman adı ilə təltif edib. Və şükür Allah, bugün öz doğma torpağımızda sizinləyik. Sizə çox təşəkkür edirəm ki, və mən və döyüş yoldaşlarımı yüksək fəxri adlarla qiymətləndirmişsiniz. Çox təşəkkür edirəm. Çox sağ ol, mən sənə təşəkkür edirəm. Sən simanda bütün bizim qəhrəman evladlarımıza və onlar sinəsini qabağa verib, düşməni torpağımızdan qovublar. Və belə iqidlər hesabından biz bugün burada dayanmışıq. Hər anda hər bir əmrinizi icra etməyə daim hazırıq. Sağ ol, sağ ol. Bu medallar hansı şəhərlər olur? Cəbrayıl, Füzuli. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.